Bu hakimiyyətin də qurbanı bizim balalarımız oldu, günahsız balalarımız. Əsgər göndərdik, əsgər qorxanlarını satdılar, öldürdülər. Axırda da özü tapda qoydular, bizi də göndərdilər. Bu hakimiyyətin qurbanları bizim balalarımız. Hakimiyyət elə bir xeyir verir. Azərbaycan xalqına belə balalarımız var əlində. Tüm sərvətimiz getdi, bu içində də balalarımız. Meydana yığışmanın əsas səbəbi təkcə əsgər ölümlərindən görə deyil. Cəmiyyətdə gedən digər negativ hallara qarşı yox deməkdir. Bu hakimiyyətə yox deməkdir. Bu oğullara, oğullara yox deməkdir. Buralara gəlmişdir. Biz əsgər vazirlər. Təsbirlərdə səsini doğrayıblar. O hərtləri qaytarmaq. Yuvarlanmaq qazandı. Olsun bunlara.